Baduşkanı götür, gətir maşının qabağına. Gətirim də mənim olmaz. Görəcəksiniz, görəcəksiniz. Bu uşağın içinin düz gitməməyində. Bax, bax. Görürsən? Allah sizə lənət edəsin. Bu nədir? Bax, qurt yağır da, qadın alın. Pastı məktublə dolayıblar ki, bütün işlər belə dolaşsın, heç bir işi düzgün getməsin. Buna bax, görürsən? Bax, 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 bax. Bax, bunu sən kim veribdir? Anın arvadı. Görürsən? Əycim, bunu sənə niyyətlə veriblər. Əldəki təsbihi mənə ver, görüm, hələ versən. Bu təsbihi sənə kim verib? Bununla, bunu yoldaş verir. Bunun içinə bax, diqqətlə baxın bunun içinə, yazılara baxın. Daxilən bunun içində də yağ var, görürsünüz. Bu var, sənin heç bir işin düz getməsin. Bax, bu görürsən, pasta məhdilə. Allah sizin köməkiniz olsun, əmədiniz olsun. Allah sizinlə razı olsun. Görürsən, bunları hamısını at. Bunlar hamısı sənə cadı olunubdur ki, sənin heç bir işin düz getməsin. Maşında hələ də cadı var. Sən inanırsan, hələ də cadı var.